Bir yerdə nağıl quraq uşaqlar. Aferin. Biri var idi. Aha, sən də de. Neyle koştum? Bir gün bir böyük meşədə. Böyle ay vardı. Aha, böyük bir ayı var idi. Bu ayı ağacın altında oturanda gördü ki. Aha, ne gördü? Çabmaca. Tapmaca nədir? Hə, ayı ağacın altında oturanda gördü ki. Aha. Yok, ben yemedim. Nə var orada? Bebeler. Bəbirlər var. Bu iki dost bəbir yan-yana meşədə Geçtiler. nə edirdilər? Gəzirdilər. Onları görən ayı soruşdu. Nə soruşdu? Cavan bebeler ne olur? Cavan bəbirlər nə olub? Bəbirlər ayıya cavab verdi. Nə cavab verdi? Aha. Anam. Bəbirlər ayıya nə cavab verdi? Atilla məşğuldur. Cavab. Bəbirlər ayıya nə cavab verdi? Abala siz bunu nereye götürsün? Yox, gəzən bəbirlərdir. Ayı dedi ki, cavan bəbirlər, siz burada nə edirsiniz? Biz bəbirlər ayıya nə deyirlər? Salam. Ay kardeş. Aha, salam ayı qardaş. Aha, sonra yenə sual ver ki, siz burada nə gəzirsiniz cavan bəbirlər? Cavan bəbirlər nə cavab verir görəsən? Hey. Cavan bebeler. Hı. Siz bunu nereye götürsün? Aha, bəs bəbirlər nə cavab verdi? Heç onu gözlə. Öyle ki. Hı. Ay arkadaş. Aha. İndi. Aha. İndi barda. Dozamaydı. Ha, burada balaca dovşan var idi. Abi sonra dovşan nə etdilər onlar?